elədilər ümumiyyətlə bu ailə? Küçə elə deyirlər, əladılar indi. Atası əsəbidir. Oğlan evində iyi, qız evində elə biz görəyim, topa tutacaqlar. Zaur, evi yoxdur, burada elçilik eləyək. Hələ bu oğlan evidir belə eləyirlər. Naqif zəng salıb, dedi ki, elçiliyə siyəzənə getməliyiz. Zaur, biz də gəldik, ata da... Gəl görün bura gəl. Bütün kəndi ayağa qaldırmısan. Bu kişi evlənmək istəyir, qızı çağırır. Çox gözəl. Evləndirək bunu. Git bura. Sən nə olur belə? Deyirəm sən, git burdan. Git bura. Niyə vermir kəndə qız? Bəlkə getdi, biz aldıq. Sağla bilməz. Lazlıq. O uşaq istəyir evlənmək onunla. Bəlkə getdi, biz aldıq. Vermir, gəl sən deyir kəndə qızı, kolluq deyir. Nə kolluq, nə olur ki kənd? Hamı canlanat kəndə gəlir, hava təmiz. Siz ona el istəyəmişsiniz indi? Yox, kolluq, mən lazım olsa özüm olaram, mən bacarırım. Mən özüm bacarırım. O atası qızı bizə vermiş. Deyir, rayondur, kətdir. Gəl, boş su dönüm, gəl. Verir mi? Hara gəyirsən? Qoçuyum. Bakıya harada qalacaqsın gəl? Gəyib qalacaqım orada, bütünləm küçələr. Nə olur, ay baba, qurum alalım. Gəl, daha sancaq. Qaç çoğun ona, dərbiyəcən oğlum ya. Sən işləyəcəm qızı? Hə. Ata-ana qoymur? Ana da dərbiyəm də, ölüm. Yeter verin də, ağlama. Eşitsən bir ağaç yanır, o mənəm, o mənəm. Görsən bulaq susuz qalıb, o mənəm, o mənəm. Eşitsən bir dəli ağlayır, o mənəm, o mənəm. İki görəm gözüm.